Orta yaşlı kişi sigaret çektikten sonra ruhi xəstəxanaya düşüb. Ufa sakini halüsinasiyalar görməsi nəticəsində kəskin ruhi vəziyyətdə Respublika Kliniki Psixiatriya xəstəxanasına yerləşdirilib. Bu barədə Başqırdistan Səhiyyə Naziri məlumat verib. Onun sözlərinə görə xəstə klinikaya yerləşdirilərkən fragmental delusional fikirlər ifadə edib. Laborator müayinələrdən sonra mütəxəssislər onun orqanizmində nikotin maddəsinin artıq olduğunu aşkar ediblər. Xəstə etiraf edib ki, eyni zamanda adi siqaretlə bərabər mayeli vape cihazından istifadə edib.